Sağlam qida sağlam gələcəkdir. Buna görə də Səbət sizə 100% təbii kənd məhsullarını təklif edir. Əlaqə nömrəsi 070-550-2220. Ünvan 9-cu mikrorayon Mircəlal küçəsi 121H. Bugün Azərbaycan ordusu Tərtər rayonu Talış kəndini, Cəbrayıl rayon Mehdili, Çaxırlı, Aşağı Maralyan, Şəybəy və Quycaq kəndlərini, Füzuli rayonu Aşağı Əbdürrəhmanlı kəndini azad edib. Bunu Azərbaycan Respublikasının Prezidenti Ali Başkomandan İlham Əliyev sosial media hesabında bildirib. Sizlərdən videonu maksimum bəyənməyi, paylaşmağı və fikirlərinizi şərh olaraq qeyd etməyinizi xahiş edirik ki, insanlar bu xəbərdən məlumatlı olsun.